Salam alaykum, ər vaxtınız xeyir. Kanalıma bildim, xoş gəlmisiniz. Bu gün yenə bir fərqli videoyla qarşınızdayıq. Hə dostlar, deməli bugünkü videomuz nəcisiyəm. Belə deyim də YouTube-da başlayandan ilk başladığım deyim, bu günə qədər nə almışam, dəyərləri nədir? Yəni bu videoda hamısını sizə göstərəcəm. Yəni YouTube-a ilk başlamaq istəyənlər bu alətləri alıb başlayə bilərlər həm qapalı şəraitdə, həm çöl şəraitində daha gözəl videolar hazırlaya bilərlər bu alətlər sayəsində. Ee, videonu çox uzatmaq istəmirəm. Gəlin başlayaq. Yəni belə deyim, ilk dəfə YouTube-a başlayanda birinci oyun videoları çəkirdim, Free Fire, e, belə bir oyun videosu çəkirdim. Bunun üçün belə bir bunu videolarda göstərmişdim. Belə bir qulaqçıqdır. Qulaqçığımız da bu qutu açım. Baxın belə bir qulaqçıqdır ə qutusunu aşağı doğru qoyum. Belə. Oyun qulaqçığıdır. Yoxlamağdan bu formada. Yəni oyun videoları çəkmə istəyirsinizsə bu qulaqçıqdan yəni ala bilərsiz. İki növbədə bunu deyim. Yəni çox gözəl effekti var, səs effekti. İi butonla abunəyəm bu videonu. 1000 abunə bitəndə almışdım yəni tezə də, bəlkə vaxtlarda mən belə YouTube-a sıfırdan nədən başlamışdım? Sıfırdan, dama bir-bir damad-amada, yəni damad-amada gələrlər. Yəni nə tərzə başlamışam bu haqqda aydın videonu gələcəkdə çəkərəm. Yəni tam aydın formatda, yəni nə tərolubdu, nə əziyyətlər çəkmişəm, kimlər kömək eləyibdi, bu haqqda məlumat verərəm. Sonra Ə ilk olaraq bunu oyun üçündür. Yəni bunu istəsəz ə, başqa videolarda da istifadə edə bilərsiz. Səs yazmaq üçün uzun mikrofonu var. Həm kompüterdə də istifadə edə bilərsiz. Montajlarda rahat bir şəkildə bu qulaqçıqdan istifadə edə bilərlər. Bundan sonra əsas, yəni videolar çəkmək üçün birinci mikrofondur. Mikrofon səs effekti. Birinci kimsə məsələn videoya baxanda baxırkən səs yaxşıdırsa, səs təmizdirsə, video maraqlı baxır. İkinci görüntüdür. Yəni görüntü keyfiyyəti yaxşı olmalıdır. Telefon düz əvvəldən var idi. Note 9 Pro ilə çəkirəm. 64 MP arxa kamera, qabaq kamerada neçə, edib, diyor, neçə idi bilməm, dəqiq yaddan çıxdı, neçə məqsuldu. Yəni telefonum var idi. Yəni ilk başdan üçün telefondan çəkilə bilər, sora amma foto aparat olsa daha effekt olar. Yəni Canon foto aparatı daha məstəiq görərəm. Video üçün daha gözəldir. Sonram səs effekti. Səs effekti üçün belə bu Ayız bu mikrofonun da videosunu çəkmişdim. Bunu da e-botonla bir əlavə edirəm. Baxın boya mikrofonu. Boya firması ə, gözəl bir firmadır. Yəni mə bu mikrofonu alan ə, bir 3-4 ay, 2-3 ay olar, 4 ay olmasa da, ha, yəni çox səviyyəli, çox gözəl səs effekt var. Bu dəqiqə, yəni bu mikrofonla səs yazıram. Uzunluğu ə necədir? 6 metr uzunluğu var. Səs effektidir ki, yəni superdir, yəni kəsintisiz, gözəl, təmiz. Yavaş danışdım indi bu dəqiqə bilməmində ora videoda çox ehtimad gözəl qur səs gəlir. Yəni bəlkə videolarda yoxlamışam da, bu belə deyim. Bu ə mikrofonu 6m, yəni bundan ilk növbədə ala bilərsiniz. Baxın, qiymətlərini də yazın bir-birinizə, hesablayacam axırda. Birinci bu. Bu yüzeq qulaqçıq. Qulaqçının qiyməti 30 manat. 30 manat. İkinci ikinci bu boyam mikrofonu bunu almışdım 34 manata. 34 manata. Sonra, yəni səs effektlə danışdım. Sonra bir tripod lazımdır telefonunuz qoymaq üçün, eləmaq üçün tripod da. Bunu da əvvəlki videolar göstərmişdim. Belə bir tripod deyildi. Uzunluğu 1 metr neçə santitdir, səhv eləmirəmsə. 1 metr 10 sant, 1 metr 20 sant belə bir uzunluğu var. Bunun da qiyməti, bu tripotun da qiyməti 15 manat. Yəni Azərbaycanda qiymətləri də bunlar. Yəni AliExpress-dən başqa yerdən sifariş etsəz daha ucuza, Trendyol-dan daha ucuza 5-6 manat gətdirirsiniz. Cargo-nunda elə 8-9 manat gələr. Yəni belə. Sonram tripotumu göstərdim. Bundan başqa belə bir balaca tripot da ala bilərsiz. Baxın. Bunu əldə istifadə etmək üçün belə bağlanır tripod. Yəni belə e, burası telefonunu taxırsınız. Bunun belə bir başlığı da var. Bilmən videoda görə aha, baxın. Bu başlığı nə üçün almışam? Bu başlığı e, uzun məsafəli mikrofonu e, taxmaq üçündür. Bunu da gözləyə göstərəcəm. Sonra bundan başqa uzaq məsafədən video çəkmək istəyisəm, yəni iç başçanlar, nə təlim sosial eksperiment ya Şnə odə isə dolaşmasın belə də rahat bir şəkildə video çəkmaq istəyisə, uzaq məsafə mikrofon ala bilərsiz. Buda baxın, belə bir mikrofon dəssidir. Boya, Buda Boya firmasında. Boya firmasının yenə deyirəm keyfiyyəti çox superdir. Yəni mən bunu aldım. Düzü biraz e, yaxşı işləmirdi. Nəyə görə yaxşı işləmədə? Daş güclü daş əlavə edə məc buna. Əvvəllər mənim 30 qəpli, 35 qəpliq saat daşı idi. Yəni bu da effekt göstərmirdi elə. Bundan sonra m Turasya daşyan aldım. Turasya daşyanın indi orijinalları 5-10 manatlıqları var. Yenə də mən o qədər dəyərlisi almadım. 1 manat 60 qəp belə. Yəni çox ehtimalla ki 6-7 video çəkmişik. Hələ də daş qutu almayıb. Hələ gör bahalısa alsa daha super e, videolar hazır da e, məlumat. Hə bunun da məsafəsi e, bunun da videosunu çəkmişdim AliExpress-dən bunu da eBay-a əlavə edirəm. Bu mikrofonda da, deməli, məsafəsi 50 metrə qədər tutur. İndi biz 50, bilməmirəm, bəlkə güclü daşla tutar. Biz 30-40 metri yoxlamışıq. Həqiqətən ə, bu məsafədən kəsintisiz şəkildə səs əldə edə bilirik. Bu ilə də sosial eksperiment videoları, belə çox videolar çəkmişəm. Çox keyfiyyətlidir. Bunun bir qiyməti biraz bahadır. Azərbaycanla bunun qiyməti 209 manat. AliExpress-dən almışdım bunu. Necə almışdım? 113 manat almışdım. Bu da qiymətini yazım 113 manat. Hə, bir manat 60 qəpdi belə poşpulu var. Da xırda xırçları yazmıram. Hə, bundan başqa belə bir əvvəl oyun videoları çəkəndə belə bir PUBG 3 məsələn barmaq əlcəkləriydi, barmaq çıxları da, sünüşməsində əl tərəməsində. Bunun da qiymətini də yazım. Bunu da rayondan almışdım 3 manata. 3 manat almışdım. Bu da ucuz əvvəl ilk başlanda ucuz mikrofonlardır. Yəni bunların keyfiyyəti zəifdir. Belə 4-5 manata satılır. Yəni əksərisi 1-2 manata doludur. Yəni, bunların effekti zəifdir. Yəni bunları almağı məsləhət görmürəm. Alırsınızsa Boya firması, Seronomik firma var. Ovları qəşəngdir. Yəni bunu alın. İlk növbədə yəni birinci bunu alın. Sonra məsələn, yəni, əgər pul qazanmağa çıxdıqdan sonra bu bahalısına ola bilərsiz. Bu ilə daha rahat işləyə bilərsiniz. Bu da bu mikrofonlardır. Belə bir məsafəsi yaxal balaca telefona dağınız belə telefon arxasına ağızla rahat bir şəkildə saç e, götürmək effektlə malikdir. Bu da qəşəngdir. Bunun boya firmaları avval daha süperdir. Yəni keyfiyyət baxımından bunlar bir dəfə işləyirlər, sonra yanırlar, xarab olurlar. Yəni keyfiyyətsiz maldır. E, Sonram belə tük tükdürlər. Bunu da videolarda, bəlkə videolarda qeyd eləmişdim. Tük tük nə üçün ödür? Qələkli hava şəraitində Video çəkmə istərsə rahat bir şəkildə videolar ə, çəkə bilərsiniz. Yəni küləyin şığıltısını, havanın səsinə götürmürdə mikrofonu ucuna taxırsınız. Ardından mikrofon, elə burda yem mikrofonun bu ucunda qara bir məsalıqı var. Onun yerinə bu tüklərdən istifadə edirsiniz. Bunun da qiymətini yazım sizə. Bunun qiyməti 5-4 dənədir. 4-ünü almışdım 5 manata, belə 5 manat almışdım. Bunun da qiymət 5 manat. Bu teleportun qiymətini yazmadım. Telepota baxın, başda qeyd eləmişdim. Bu var, bu. Bunun aşağısında bağlana yer var. Bunun ucuna fikir verin. Bu bura bağlanır. Elə birinci belə. Bu ilə də belə bağlaya bilsəm göstərərdim. Baxın. Bu formada bağlanır uc elə bir burada telefonu taxırsınız, şnolları əlavə edirsiniz, telefonun ə, qulaqçıq yerinə girişlə nəm kabellə bağlayırsınız. Belə rahat bir şəkildə videolar çəkmək mümkündür. Bu tripod bunun üçündür. Tripodun qiyməti 10 manat idi. Yəni bu başlıqla bir yerdə, bu öz başlığı idi. Baxın, 10 manat. Bunun ayrıca bu başlığı bu. Bu özü 5 manat idi. 5 manat. Sonra başqa nə qaldı? Burdakı olanlardan. Hə bu da bu RGB LED işıq, yəni bu deqə videonu bu ilə çəkirəm. Bunu da i, i button-a əlavə edəcəm, baxa bilərsiniz oradan da. Yəni tezlikcə bu videonu çəkmişdim. Yəni çox effektlidir. E, YouTube-da görüntü baxımından superdir. İndi yəni, baxın bu işıqla keçən LED işıq MJ 33dür. Yəni çeşdlər çoxdur. Mən bu deqə ağ işıq formasına çəkirəm. Üzüm Çox təmiz, işıqlı, həm də əvvəl qaranlıq düşürdü. Nə qədər də otağın işığı olsa, yəni o effekti vermirdi. Yəni tez başlayanlar üçün bunu da ala bilərsiniz. Bunu almağınızı daha məsləhət görərəm. Bundan başqa belə aldığım bir şey var. Hə, bunu özüm üçün yəni hazırlamışam. Baxın. YouTube-a sətdə səfirdə abunə olun. Yəni belə bir stəkandır. Bunun da stəkanın da qiymətini yazım sizə. Səçanın qiyməti 6 manat. Sonram MJ 33 qiyməti 25 manat. 25 manat almışam. 25 manat onu nə təravaldım, o qalmıram. Belə normal qiymət 44 manatdır. Belə qiymətləri var bildimə qədər. Mən yani müftişə dəis <laughs> belə aldım. Ondan sonra belə qulaqçıqdır. Qulaqçıqda, qulaqçıq, qulaqçıq qutusu, qulaqçıqda qulaq qulaq nə üçün mikrofon içində çox istifadə edirəm bunu. Mikrofonu burada ə qulaqçıq girişi var. Baxın, burada 2 dənə giriş var. Birini telefon girişi, birinə də qulaqçıq taxırsınız. Yəni telefona gedən səsi avtomatik qulaqçıqdan eşidə bilirsiniz. Yəni eyni anda səsi səsi də kəsintisiz verir. Ha? Yəni eşid danışdığınız elə avtomatik götürür ağızla danışılan ora. Yəni eyni anda çatdırılır. Çox gözəldir bu mikrofon. Yəni bu, bu qulaqçıqdır. Bunların qiymətini yazım. Yəni ümumi bir qiymət çıxarım özümə də maraqlıdır. Yəni nə qədər çıxır? 12, belə də 3 başqa nə qaldı? Başqa elə bunlar edə bildim qədər ə, belə bir şeylər. Uzun sözün qısası əsas da bir, birinci lazım olan mikrofondur. Mikrofonu aldınızsa, yəni birinci bunu alın, bu mikrofonu aldınız. Sonra bir dənə tripod alırsınız. Yəni uzun, uzaq, nə təyin hündürünü almasaz da ən azından bunu alırsınız. Yəni tezə başlayanlar üçün. Son az azda, az az, az az, -az, az, -az almalı. Birdən alanda nə təyin çox pul tutdur, az az aldıqca daha İstəmişdə yəni çox pul tutan. Ümumi hesablaş 400 nə qədərdir. Can sağlıyım, axırda sizə bir qiymətliyim. Aha, hesabladım bunların qiymətini. Ümumi ə, nə qədər olar? Bunu yorumlara yazın. Soran baxın videoya davam eləyir. Sağlıyım, bir dəyişir yoruma yazın. Yəni bu boyda alətlər burada stolda gördüyünüz nə qədər eləyər. Yəni bunu yoruma yazın. Soran baxın, ha, gözləyirəm. Ümumi 252 manat qutdurdu. Bu stol deyirlər. Bu mikrofonu əsasda sinif yoldaşım Məmmədim köməklə almışam. Yəni çox dəstə oldu. Elə deyim onlar ki, bu pulu yəni fikirləşirəm bunu almağa deyirəm pulardan olsun. Yəni kömək elədi. 113 manat pul verdi borcda. Bunu da hələ pulu da verim almaq istəmir. Mən deyirəm, "Di yox, götmə zorun, mən borcu qaytararım." demə lazım. Dördü, yəni çəfələ, yəni sağ olsun, var olsun, Allah tənasərləsin. Yəni çox dəstə oldu. Deməli, dostlar, bu videoda əsas çəkmə məqsədimi bir də təkrarlayım. Yəni bu alətlərlə ilk başlan YouTube-a ilk başlayanlar ə, bu alətlərdən alıb rahat bir şəkildə video çıxara bilər. Uzun, Ucuz, ucuzdur yəni bunlar nisbətən. Hələ bundan bahalıları da var, tripodun. Ə, nə qədən desən qiymətdə bahalıları var. Bəlkə bu HDMI, RG RGB bu yaxşısı deyən hə, bu Bu da yaxşıdır. Bəzənini pulaqıf yaxşıdanı götürmüşəm ki, yaxşı keyfiyyətli videolar çəkim. YouTube-da da pul qazanmaq çəlifdir, amma az-azsa bir qəp quruş qazanmaq olur. Düz abunəmalısı. Siz yani bir videonu baxın, paylaşın, mən bir dostlarınıza, tanışlarınıza, bəlkə abunəçilər. Ümumi bu boyda şeyə verdəm pulunda məbləğim 1252 manat. Az da pul düyüb görüm YouTube-dan da pullar çıxara bilərmi? bu videoya çıxara bilərsən. Oxşamıram. Mərimizin qarşısı olaraq bir like atın, bir yorum yazın. Sonra nə deyim? Abunə olun da. Sağ olun, salamat qalın. Gəliriz, fidələri görəşərik. Özünüzə yaxşı baxın. Sağ olun.